Bu işe adalette bakılsan, bu işte ilkinin zerre kadar da olsa bir günahı yoktur. Tovuz rayonu Dondarquşlu kəndində qətlə yetirilən az yaşlı Nərmin Qulyevan qətlinə təqsirləndirilən İlkin Süleymanov barəsində seçilmiş həbs qəti imkan tədbirinin müddəti artırılıb. Müddətin artırılması ilə bağlı istintaq orqanının təqdimatına Nəsim rayon məhkəməsində baxılıb. Hakim Natıvan Tağıyevanın qərarı ilə İlkin Süleymanov barəsində seçilmiş həbs qəti imkan tədbirinin müddəti 5 ay artırılıb. İlkin Süleymanovun vəkili Əlibaba Rzayev kanalına bildirib ki, İlkin Süleymanov məhkəmənin bu qərarına etiraz edib. Baş prokurorun birinci müavini İlkin Süleymanov barada həbs qəti imkan tədbirinin müddətinin uzadılmasına bağlı təqdimatı var idi. Həmin təqdimata bağlıdır. Məhkəmə həmin təqdimatı təmin edir. Təqdimatda İlkin Süleymanovun həbs müddətinin 5 ay müddətinin uzadılması xahiş edildi. Məhkəmə isə belədir ki, təmin edilməlidir və bu qərar qərardır. İlkin reaksiyası nə oldu buna? İlkin təbii ki, itirazını bildirdi. Buna razı olmadı. Bunun heç bir əlaqəsi yoxdur. 6 ay da istintaq hərəkətləri aparılır. Bu 6 ay müddətində də onun əleyhinə olan hər hansı bir sübut dəlil ortaya qoyulmuyor və onun həbsdə saxlanması üçün heç bir müqəssəs yoxdur. Ona görə də bu həbs müddəti uzadılmamalıdır. Eyni ilə müdafiə tərəfindən, yəni vəkillərin də bu mövqeyindən ibarət edirsiniz. Dəlillərimizi təqdim elədik. Burada həm maddi hüquqi əsasların mövcud olmadığını, eyni zamanda prosessual hüquqi əsasların mövcud olmadığını, həmçində həbs müddətinin uzadılması ilə bağlı əsasların mövcud olmadığını, təqdimatda göstərilən dəlillərin də əsaslı olmadığını biz kifayət şəkildə öz dəlillərimizlə izah elədik. Məhkəmə təəssüflər olsun ki, nəzərə alındı. İlkin Süleymanovun digər vəkili Murtuzəli Abbasov qərardan razı olmadıqlarını və apellyasiya şikayəti verəcəklərini bildirib. Bugün növbəti İlkin Süleymanov barəsində həbs qəti imkan tədbirinin uzadılması məsələsində baxıldı Nəsim rayon məhkəməsində və verilmiş təqdimat təmin olundu. Tərəfimizdən həmin təbii ki, həmin təqdimatla razı deyilik və eyni zamanda məhkəmə qərarından da razı deyilik. Hesab edirik ki, qanunvericiliyin bizə verdiyi səlahiyyətdən istifadə edib, apellyasiya şikayəti tərəfimizdən tərtib olunacaq və təqdim olunacaq məhkəməyə yaxın gündə. Bir daha bildirmək istəyirik ki, hazırcı dövrdə həbs qəti imkan məsələsinin bağlı, həbsdə saxlama müddətinin uzadılması ilə bağlı məsələyə müdafiə tərəfi olaraq biz ehtiyac görmürdük və hesab edirik ki, buna ehtiyac yox idi. Amma təbii ki, istintaqın mövqeyi yanaşması fərqli idi. Ona müdafiə tərəfi olaraq da biz də həmin yanaşmanı fəkir açısından baxırıq və hesab edirik ki, daha doğrusu məsələnin ibtidai istintaqın qalan müddətini araşdırmasının, həbs müddətinin başqa alternativ bir həbs imkan tədbirindən əvəzlənməsinlə daha ədalətli bir yanaşma olardı İlkin Süleymanov barəsində. Hesab edirik ki, araşdırmalarımız gedir, tərəfimizdən müdafiə tərəfi olaraq bütün zəruri addımlar atılır, vəsiyyətlər verilir. Hesab edirik ki, hər sonunda məsələdə ədalətli yanaşmanın ədalətli qərar qəbul olmasına nail olacaq. İlkin Süleymanovun qardaşı Adil Süleymanov qardaşın günahının olmadığını bildirib. O, qardaşın azadlığa buraxılması üçün ölkə başçısından kömək istəyir. Bugünkü məhkəmə prosesi biz ümid edirik ki, inşallah ki, ilkini buraxarlar. Amma çox təəssüflər olsun, yenə də 5 ay uzandı. Vəkillərin dediyinə görə 5 ay uzatmaya getdi. Biz çox narahatıq artıq. Biz haqq ədalətinin bərpa olunması üçün biz cənab prezidentdən dönə-dönə xahiş edirik. Ona səsimizin çatdırılmasını sizlərlə, sizlər vasitəsilə xahiş edirik ki, bu işə ədalətdə baxılsın. Bu işdə ilkinin zərrə qədər də olsa bir günahı yoxdur. Artıq 7-ci aydır ki, 7 aydır ilkin heç bir günahı olmadan həbsxanada yatır. İndən sonra 5 ay uzadılır, 5 ay uzatma verilir. Bu bizi çox narahat edir, bir insan kimi çox narahat edir. Bugün bizdə artıq bizim iki dərdimiz var bugün. Bir, bilirsiniz ki, bugün atışma gedir, bugün bizim vətənimizdə, Tovuzda, bizim kəndimizdə atışma gedir. Bir tərəfdən də gəlib bu məsələlərin olması bizə də bir ikinci zərbə oldu. Biz artıq demək olar ki, bir vətəndaş kimi çox narahatıyıq. Biz cənab prezidentdən xahiş edirik ki, biz mərhum prezidentimiz Heydər Əliyevin bir yaxşı sözü var idi ki, dövlət şeydən sarsıla bilər. Bir günahkar cəzasız qalanda, bir də günahsız cəzalandıranda. Bu prinsipləri üstün tutaraq, dövlətin xalqa xidmət eləməsini üstün tutaraq, ilkin azadlığa çıxmasını təmin eləsinlər, kömək eləsinlər. Hər şey üzə çıxacaq, hər şey bilinir ki, ilkin heç bir günah yoxdur. İlkin əlaqə saxlayırsınız, səhhəti necədir, vəziyyəti necədir?
İlkinin səhhəti normaldır. Normaldır. Bugünkü vəziyyətdə bəli telefon əlaqəmiz var. Düzdür, pandemi ilə bağlı görüş ümumiyyətlə bildiyimizə görə heç bir görüş yoxdur, amma bu günləri biz onunla telefon əlaqələrimiz tez-tez mümkündür. Əlaqə yaradır. Nə deyir danışıqlardır ümumiyyətlə? O da artıq çox narahatdır. O da heç bir günahı olmadan o da narahat olur ki, nəyə qədər məsul uzanır. Vəkillərlə də bu barədə diskussiya edir tez-tez. Bizlə valideynlərimizlə telefonla danışdığında narahat olur ki, nəyə görə bu məsələ bu qədər uzanır.